Salam uşaqlar. Bu gün e, 6-cı sinif məktəb dərsliyindən olan faiz bölməsini işləyəcəyik. Bütün 6-cı sinif şagirdləri üçün e, öz şagirdlərinin və digər şagirdlərin inşallah köməyi dəyər. E, buyurun faizə başlayaq. E, ədəd ümumiyyətlə faiz nədir? Ədədin 100-də 1 hissəsinə faiz deyilir. Məsələn, 20 faiz 100-də 20 hissədir. 35 faiz 100-də 35 hissədir. 40% 100-də 40 hissədir. Demək, nə oldu? Ədədin 1/100 hissəsinə faiz deyildi. 20% %20 hissə, 30% %30 hissə və ya da 70% %70 hissə. Bu qayda ilə davam edib yaza bilərsiz. Hər bir faizləri onluq kəsr şəklində yazmaq olar. Məsələn, %20 kimi yazıb onluq kəsrində 0,2 şəklində, yəni 0,2. Əslində bu %20 idi, amma vergüldən sonrakı sıfırı 5-ci sinfdən artıq siz bilirsiniz çünki onluq kəsrdə yazılmır. Yüzdə %35 0,35 şəklində. Yüzdə %40 0,4 şəklində. Demək ki, nə oldu? Faizdən onluq kəsrə keçmək üçün 100-ə bölmək lazımdır. 100-ə bölmək lazımdır. İndi başqa bir nümunə göstərirəm. Məsələn, məsəl üçün baxaq Ə tutaq ki ə, 85% deyir. 85% 0.85 edir. Ə, daha qısa yazıram. Artıq kəsr şəklində yazmıram. Məsəl üçün 93% 0.93 edir. Məsəl üçün ə, 2% 0.02 2 edər. Və ya xodda 135 faiz isə 1.35 edər. Niyə belə eləyir? Çünki mən hər birini 100-ə bölürəm və mən təkrər elədim ki, 100-ə bölmək üçün 100-ə e, bölmək nə deməkdir? 100-ə bölmək üçün 2 e, vergül sola sürüşdürürük ədədi. Baxın məsələn 135, 2 vergül gələndə 1.35 olar. 2-dən e, gələndə 0.2 olar. Görürsüz hər birində 2 ədəd var vəcudan sonra çünki 100-ə bölmüşük. Aydan da təkrər elədim. İndi e, keçək necə? Bəs onluq kəsrləri faiz şəklində yazmaq mümkündürmü? Bəli, mümkündür. Məsələn, 0.6. Bu deməkdir 0.6. Bunu məxrəci 100 şəklində yaza bilərik. 100-də 60. Sürətini də məxrəcinə də 10-a vurmaqla. 60 isə 60% deməkdir. Bəs hər dəfə bu qədər uzunmu yazacağıq? Xeyr, hər dəfə bu qədər uzun yazmayacağıq. Necə bayaq faizdən onluq kəsrə keçəndə 100-ə böldük, indi geriyə qayıtdığımıza görə 100-ə vuracağıq. 0,6-nı 100-ə vurun, 60%. Faiz. Birbaşa. Məsələn, 0,4-ü 100-ə vurun, eləyəcək 40%. E, məsələn, 0,105-i 100-ə vurun, eləyəcək 5%. Məsəl üçün, vurun, 143 Məsələn, 1.43-ü 10, 100-ə vurun, əliyəcək 143%. Məsələn, 0.86-nı 100-ə vurun, əliyəcək 86%. Faiz. İndi təkrər eləyirəm. Demək nə öyrəndik bu hissədə? Öyrəndik ki, onluq kəsrini faizə çevirmək üçün 100-ə vurmaq lazımdır. Faizdən onluq kəsrə getmək üçün 100-ə bölmək lazımdır. İndi, ıı, indi qayıdırıq nəyə? Ədədin faizini tapmaq və faizinə görə ədədi necə tapılır? Ədədin faizini tapmaq üçün ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. Bu ədədin hissəsini tapmağa bərabərdir. Necə? Məsələn, mən sizə desəm ki, 20-nin 4/3 hissəsini tapın. Hamınız tez tapa bilərsiniz hissəsini tapın. 6-cı e, sinif şagirdlərinin hər biri bunu tapa bilər ümid edirəm. Çünki e, artıq bunu 5-ci sinifdə e, keçibdi. Ədədin hissəsini hissəsinə görə ədədi tapmağın necə? 20-nin 4 dənədən 3ü, yəni 4-ə bölüb 3-ünü götürmək. Bu da eləyəcək 15. Bəzi uşaqlar belə tapacaq. Bəzi uşaqlar 20-ni 3-ə vurub sonra 4-ə böləcək, yenə 15 tapacaq, bu da doğrudur. Bəzi uşaqlar da kəsri vurmağı bacaran uşaqlar birbaşa 4/3-ə vuracaq və ixtisar edəcək, 5 qalacaq. 5-i də 3-ə vuracaq, 15 alacaq. Hər üçsütdə doğru cavab alındı. Gördüz? Bax bizə sonuncu qayda lazımdı. Niyə görə? Çünki artıq biz 6-cı sinifi, biz kəsrlərin vurulması, kəsrlərin ixtisarı, bunları keçmişik. Demək, artıq kəsr şəklində hesablaya bilərik. İndi 4/3 hissəsini rahatlıqla tapdız. İndi mən 4/3 hissəsinin əvəzinə 75% deyəcəm. 4/3 hissəsini sildim. Deyirəm ki, 20-nin 75 faizini tapın. 20-nin 75 faizini tapmaq üçün yenə deyirəm, 75 faiz nə deməkdir? Kəsrləndə hissəylə. 100-də 75 %75 demək mən 20-nin %75 hissəsini axtarıram. Bayaq da dedik ki, hissəsini tapanda hissə göstərən kəsrə vururuq. Demək mən 20-ni %75 hissə göstərən kəsrinə vurmalıyam. İndi ixtisar eləyə bilərsiz. 20-nin məxrəcində gizlin 1 var. 20 ilə 100 20-yə ixtisar gedir. 1 qalır, 5 qalır. 75 isə 5-ə tam bölünür. Cavab yenə də 15 alındı. Yenə də 15 alındı. Aydındır? Təcərrür edirəm. Faizi birinci hissə ilə yazdım, sonra ədədin hissəsini tapdım. Başqa heç nə eləmədim. İndi digərlərsiz ki, müəllimə 100-ə bölüb 75-ə də vursaq eyni cavabımı alacağıq, bəlli eyni cavab alacağıq. Aydındır? İndi təzədən başqa bir nümunə deyirəm. Məsəl üçün sizə sual verir. Deyir ki, 40-ın 90%-ni tapın. 40-ın 90 faizini tapın. Siz çalışın, videonu dayandırın, məndən əvvəl tapın, sonra öz yazdığınızla mənim yazdığımı yoxlayın. Görə, düz yazmısınız, səhv yazmısınız. Bax, məsələ nə deyir? Diqqətlə qulaq asın. Məsələ əslində bizə hər şeyi özü deyir. Qulaq asmaq lazımdır sadəcə. 40-ın 90 faizini tapın. Yəni 40 100-də 90 hissəsi, 100-də 90 hissəsi. Ona ixtisar edirəm, 4 qalır, 10 qalır. İndi bax, 4'ü 90-a vuranda 360, məxrəcdə də 10. Görürsüz, 360 10-a tam bölünür. Burda da ixtisar eləyə bilərdim, amma mən burada elədim. 36. Demək, 40-ın 90 faizi 36 imiş. Bunun başqa yolu yoxdumu? Var. Tənasıb yolu ilə də həll edə bilərsiz. 40-ın içində axtarıq. Demək, 40 sizdə bütöv bir şeydir. Ona görə mən yazaram 40 100%dir. Lakin mənə 90% lazımdır. X da 90%dir. Faiz olanda düz mütənasib yaxud da tərs mütənasibliyə baxmırıq. Hər zaman çarpaz vururuq. Çarpaz vururam. 100-ü x-a, 40-ı da 90-a yazıram. 100 * x 40 vurulsun 90-a bərabərdir. X-ı tapmaq üçün 40 vur 90-ı 100-ə bölməliyəm. İstəyirsiniz hesablayıb sonra bölün, istəyirsiniz vuruq şəklində saxlayıb ixtisar edin. 10-a ixtisar gedir, 4 və 10 qalır. Bu da 10-a ixtisar gedir, 9 və 1 qalır. Cavab isə 36 alındı. Oldu. İndi, eee, bunu Adədə faizini məsələ şəklində ifadə edirəm. Tutaq ki, məsələ belədir. Deyir ki, 5 kilo balın balın tərkibində 12 faiz şəkər var. Balın tərkibində 12 faiz şəkər var. 5 kilo balın tərkibində neçə kilo ya da qram fərq etməz şəkər olar? Fərq etməz, hansı kiloqramla da soruşa bilər, qramla da soruşa bilər. Çevirib hesablaya bilərsiz. Tutaq ki, qramla soruşsun. Onda gəlin hesablayaq. Onda gərək 5 kiloqramı çevirək qrama. 1 kiloqram 5000 edə, dostum, 1000 qram olduğuna görə 5 kiloqram 5000 qramdır. Mənim balımın içində də 12% şəkər var. Deməli, 5000-in 12 faizi şəkərdir. Qalanı şəkər deyil. Aydındır. Deməli mən 5000-in 12%-ni tapmalıyam. Vaxt təkrarlayırıram. 5000-in 12%-i. Onda ədədi birinci üsul qayda ilə öyrəndiyimiz kimi 102-yə vururuq. 102 yenə ixtisar gedər 100-ə. 1 qalar, 50 qalar. 50-ni isə 12-yə vuranda 600 qram eləyər. Deməli 500 5000 qram ə, balın içində 600 qram şəkər var imiş. İkinci üsulu da tənasüb üsulu, yenə deyirəm. 5000 bizim bütöv balımızdır. O 100%-dir. Bizə onun içindəki 12 faiz varaxlıdır. Faizi faizin altına, ədədi ədədin altına yazıram. İndi çarpaz vururam. Asan yolun da dedim. X-in qarşısındakı məxrəcə keçdi. 100 12 vurulsun 5000-də sürətə. Yenə 100-ə ixtisar eləyirəm, 1 və 50 qalır. 50-ni də 12-yə vuranda yenə cavab 600 edər. İstəyirsiniz tənasüblə həll edin, istəyirsiniz qayda ilə. Qaydanı təkrar eləyirəm, ədədin faizini tapanda ədədi həmin faiz göstərənə vurub 100-ə böldük. Tənasıbla da qura bilərsiniz. İndi faizinə görə ədəd tapdıqda isə faizinə görə ədəd tapdıqda isə tərsi nə olur? Yəni 100-ə vurub faiz göstərənə bölürlər. 100-ə vurub faiz göstərənə bölürlər. Məsələn, məsələn, 20 faizi 50 olan ədədi tapın. Artıq siz məsələyə diqqətlə baxsaz, faiz ədədi göstərir. Bax özü deyir, 20 faizi 50 olan. 20 faiz 50-dir. Aydındır? Sizə bütöv lazımdır. Yəni nəyinsə 20 faizi, nəyinsə 100%-də 20 hissəsi 20% 100%-dədir. Nəyinsə 20 hissəsi 50-dir. Aha, hissəsinə görə ədəd. Bunu da bilirdik ki, 50-ni 100%-də 20-yə bölürük. 100%-ə %20 bölmək 20-də 100-ə vurmaqdır. Yəni 100-ə vurub 20-yə bölməkdir. İxtisar da eləyirsizsə Əsasaplayın daha gözəl. 20-yə bölünür 5, cavab da olur 250. Demək ki, 20 faizi 50 olan ədəd 250 ədədi imiş. Bunu yadda saxlamağın bir asan yolu da odur ki, faiz həmişə birinci verilir misallarda. Məsələlərdə dəyişiklik ola bilər. Məsələlərdə baxsaq, tutaq ki, məsələlərdən bir neçəsini deyim. Deyir ki, usta, qeyd edim ki, bu sizə dediyim məsələlər topludan götürülmüş məsələlərdir. Yəni 6-cı sinif üçün e, yaxşı məsələlər var orada. Deyir ki, fəhlə 170 detal hazırladıqdan sonra məlum oldu ki, planı 60% yerinə 68% yerinə yetirib. E, plana görə neçə detal hazırlamalı idi? Yəni 170 detal hazırlayıb ondan sonra baxıb ki, bu bu 170 68 faiz imiş. Təkrər edirəm. Bu 170 68 faiz imiş. Onda faiz ədədi göstərir. Yəni o 170 hazırladığıda 68 faizlə hazırladığıda. İkisi də eyni şeyi göstərir. Onda faizinə görə ədəd tapmaq üçün ədədi dedik. 100-ə vururuq, faiz göstərənə bölürük. Oldu? Onda bunu da hesablamaq üçün 4-ə ixtisar eləyirəm. 17 qalır. 4-ə böləndə 25 qalır. 17 ilə də 170-i ixtisar edirəm. 1 qalır, 10 qalır. Onu 25-ə vurduqda 250 detal. Demək ki, 250 detal hazırlamalı idi, amma fəhlə 170-ini hazırlayıb. Hələ 68%-nə hazırlayıb, qalan faizləri, yəni qalan detallar hələ-çi durur. Aydındır? İndi bir dənə məsələ deyirəm. Məsələdə nə deyir? Deyir ki, şagird 50 test tapşırığı həll etdi ki, bu da onun ev tapşırığının 10%-dir. Yəni 50 test etmisiniz və bu ev tapşırığınızın ev tapşırığının Biraz sürətli yazıram. Ev tapşırığının cəmi 10%-dir. Hələ qalanı qalıbdır. İndi sizdən soruşur ki, bütün ev tapşırığı nə qədərdir? Yenə təkrar elədim. Bu 50 10%-dir. 50 10%-dir. İki üsulla da yazacam. Həm tənasıb, həm də bayaq öyrəndiyimiz yolla. Öyrəndiyimiz yola görə 50-ni 100-ə vurduq, faiz göstərənə böldük. Bəssalam. İxtisar eləyirəm, 5 qalır. 5-i də 100-ə vuranda 500 olacaq. 5-i də 100-ə vuranda 500 olacaq. Bəli. E, i̇ndi Bu doğru cavabdır, səhv cavab deyil. Amma bayaq öyrəndik ki, ədədin faizini e, tənasüblə tapa bilərik. Faizinə görə ədədi də tənasüblə tapa bilərikmi? Bəli. Hansı yol sizə rahatdursa, o yolla öyrənin. İkisini də bilsəzs daha gözəl. Amma məhz bunu əzbərləməlisiniz deyə bir qayda yoxdur. Hansı sizə rahatdır, onu həll edib öyrənə bilərsiniz. Baxın indi deyir ki, 50 test tapşırığı həll eləyib və bu 10 faizdir. Onun dediyini mən yazıram. Onun sözlərlə dediyini mən riyaziyyata tökürəm. 50 test elədi bu 10 tapş, 10 faiz nə qədərsə var, o da 100%. Faiz. Yəni bütün tapşırığı x faiz, 100% da düzdürsə, x 100%. Faiz. İndi çarpaz vura bilərsiz. Yenə x-ın qarısındakı 10 məxrəcə getdi, 100 ilə 50 də sürətə getdi. 50 ilə 10-u sildim ixtisara. 1, 5 qaldı. Cavab da 500 test tapşırığı həll etməlidir. Bəli, aydın oldu burası da. İndi e, digər bir misala baxaq. E, deyir ki, meyvə qurudularkən öz çəkisinin 80%-ni itirir. Meyvə qurudularkən öz çəkisinin 80%-ni itirir. Deməli, 80%-ni itirir. İndi sual belədir. 64 kq quru meyvə almaq üçün 64 kq quru meyvə almaq üçün almaq üçün e, biz nə qədər təzə meyvə götürməliyik? A bax burda əsas nöqtə nədir? Diqqətlə qulaq asın məsələyə. 80%-ni itirdi. 100%-dən 80%-ni itirdi. Bəs neçə faiz qaldı? 20% faiz qaldı. Tamam. 20% qalan nədir? Quru meyvə. 20% qurunu göstərir. Yerdə qaldı baxı, itdi, getdi. 80% itdi, getdi. Qaldı yerdə quru olan meyvələr. Onlar da 20%dir və sizə deyir ki, 64 kilo da qurudu. Baxın, bu da qurudu, bu da qurudu. Demək, faiz ədədi göstərir. Faizinə görə ədəd tapırıq onda. 64-ü vururuq 100-ə, bölürük 20-yə. İxtisar eləyirəm, 5 qalır. 5-i də 64-ə vuranda 320 kq. Demək, biz 320 kq meyvə götürsəydik, oradan cəmi 64 kq quru meyvə qalacaq idi. Təkrər elədim nəyi? Bu da qurudur, bu da qurudur. Amma mənə bu quru meyvə deməsəydi, 64 kq meyvədən nə qədər quru alınar desəydi, onda 64-ü 20-yə vurub 100-ə bölərdim. Aydındır? Ə, indi digəri, e, digər bir məsələyə baxaq. Bu məsələ də maraqlı məsələdir və qəbul imtahanına düşmüş məsələlərdən biridir. Deyir ki, birinci ədəd ikinci ədədin 50% -dir. İkinci ədəd birinci ədədin neçə faizidir? Bunu eləməyin ən asan yolu 50%-i kəsrə çevirin. 50%-i kəsrə çevirin. Oldu nə? 1/2. İxtisar da eləyin 50-yə 1/2. İndi mən birinci ədədlə ikinci ədədin yerini dəyişmişəm. Bu bilirsiniz nəyə oxşayır? Mən sual verirəm öz şagirdimə hə ki, mən səndən 2 dəfə böyüyəm. Sən məndən necə necə fərqlənirsən? O da deyəcək 2 dəfə kiçik. Çünki mən o mənim 1/2-imdirsə, mən ondan 1/2, yəni 2 dəfə böyüyəm. Ona görə ədədlərin yerini birinci ədədin ikinci ədədin yerin dəyişdiyimə görə -də, 1/2-nin də yerini dəyişirəm, amma faizlə istədiyinə görə də 100-ə vururam. Deməli, birinci ədəd ikinci ədədin 50%-i olanda ikinci ədəd birinci ədədin 200% olur. Və şagirdlər bunu yaxşı yadda saxlayın, çünki bu sual qəbul imtahanına düşüb. E, digər bir suala baxsaq İndi keçək, yox, digər bir suala yoxdur. İndi keçək iki kəmiyyətin faiz nisbətinə. Bax, bunu da öyrənməyin, yadda saxlamağın uşaqlar üçün rahat yolu e, nəyin içində axtarırıqsa, onu məxrəcə yazırıq. Məsəl üçün mən sizə desəm ki, 4 ədədi 20-nin neçə faizidir? Neçə? faizidir. Deyicə, desəm ki, 4 ədədi 20-nin hansı hissəsidir? 4-ü 20-yə tez bazar bölərsiz, düzdür? Amma mən deyirəm 4 ədədi 20 ədədinin neçə faizidir? Nəyin içində axtarıramsa, onu məxrəcə yazacağam. 1-ci üsul. 4-ü böləcəm 20-yə, vuracağam 100-ə. İxtisar getdi 5. Sən demə 20 faizi imiş. 4 20-nin 20, 20 faizi imiş. 2-ci sual bunu da tənasüblə yazmaq olar. Bütün faiz məsələlərində tənasüb qura bilərsiz. Necə? 20-nin içində axtarırıq. Bizdə bütöv olan, tam olan 20-dir. Ona görə 20 100 faizdir. Bizə onun içindən 4 lazımdır. 4 isə x faizdir. Bax faiz faizin altına, ədəd ədədin altına. İndi çarpaz vura bilərsən. X-in qarşısındakı 20 gəldi məxrəcə. 4 vurulsun 100 də sürətə. Yenə ixtisar edirəm 5, cavab da qalır 20. İndi buna aid başqa bir nümunə göstərirəm. Məsəl üçün məktəb dərsliyindən göstərəcəm bu nümunəni. Məsəl üçün deyir ki bizə şagird məsələn bizə deyir ki şagird 45 şagird demir, amma sini a 6-cı məsələ. Deyir ki, sinifdə oxuyan 25 şagirddən 10 nəfəri qiymətləndirmədən 4-cü səviyyə alıb. Neçə faiz alıb? Yəni 25 uşağın 10 nəfəri 4-cü səviyyə alıb. Ona görə məndən istəyir ki, yəni bunun məsələni mənə dediyi budur. 10 nəfər 10 nəfər 25 nəfərin neçə faizidir? Məsələdə mən məsələnin məndən istədiyi budur. Neçə faizidir, təkrarlayırıq. 25 uşaqdan 10 nəfəri 4-cü səviyyə alır. Bizdən o, o 4-cü səviyyə alanların faizini soruşur. Ona görə 10 nəfəri bölürük 25 nəfərə, vururuq 100-ə. İxtisar etsək 4, yəni 40 faizi bizdən e, alıbdı 4-cü səviyyə. İki ədədin faiz nisbəti də budur. Məsəl üçün başqa bir misal. İclasda 200 nəfər iştirak edir və 200 nəfərin cəmi 80 nəfəri e, lehinə səs verib. İndi bizdən soruşur ki, neçə faiz lehinə, neçə faiz əleyhinə səs vermişdir? Mən də baxıram, 200 nəfər iştirakçıdır, ümumi iştirakçıdır bu. Lakin e, lehinə səs verənlər 80 nəfərdir qalanları əleyhinə səs verib. İndi məndən lehinənin də faizini istəyir, əleyhinə olan adamların da faizini istəyir. Yenə deyirəm, 80 200-ün neçə faizidir? 80 200-ün neçə faizidir? Bunu istəyir bizdən. İxtisar eləsəm 2, ixtisar eləsəm 100-ə 1 qalar. 80 da 2-yə bölünür. Demək 40% lehinə səs verib, yerdə qalan 60%-də əleyhinə səs verəcəkdir. Aydan da. İndi digər bir sual. Digər bir sual. Deyir ki, Ə, Əhməd deməli 120 test tapşırığı həll edib və bunun 80 dənəsini səhv həll edib. Əhmədin doğru yazdıkları neçə faizdir? 120 test həll etmişisiz. Bunun 80 dənəsi səhvdir. Demək, avtomatik 120 - 80, yəni 40 dənəsi düz yazılan tapşırıqlardı. Bizdən soruşur ki, düz neçə faizdir? Yəni 40 120-nin neçə faizidir? 120-nin içində axtarırıq axı. 120 dənə testimiz var. Vururuq 100-ə. İxtisar eləyirəm 3. 100-ü də 3-ə böləndə e, tam bölünmədiyinə görə düzgün olmayan kəsr kimi saxlaya bilərsiz. Yaxud da 100-ün içində 33 e, 3 33 dəfə yerləşir. Bir də qalıq qalır. 33 tam 1/3 faiz şəklində də saxlaya bilərsiniz. Bu tip misallarda, yəni bu səhifədə 1-2 çətin tiplər var. Onları da diqqət yetirərək hansılar? Məsələn, deyir ki, ədəd 50% azaldı. 50% azaldı. Neçə neçədə fazaldı? Neçə dəfə azaldı. Sual budur. Bax, e, bilmədiyiniz şeyləri faizdə ədəd götürəcəksinizsə özünüzdən, məndən məsləhət sizə 100 götürün həmişə. Daha asan hesablamaq olur. Məsəl üçün ədədimiz 100 imiş. 150% azalıb. Birinci tapım görüm 100-ün 50% nə eləyir? 50 eləyir. 50 azalıbdı 100. Nə qalıb? 50 qalıb. Yəni mənim 100 manat olan bir əşyam indi 50 manatdır. Nəcədə faiz aldı? 2 dəfə 150-yə böldüm, 2 dəfə azalıbdır. Sualı dəyişirəm. Sualı dəyişirəm. 50% yox. İndi desin ki, məsələn, 40% azalıb. Neçə dəfə azalır? 100-dən 100-ün 40%-ni tapaq, birincisi. 100-ün 40%-i 40, 40 eləyir. Ona görə həmişə özüm 100-ə götürürəm ki, birbaşa ixtisar eləsin. Ədədi özüm 100 götürdüm. Deməli, 40 azaldı 100-dən. Qaldı 60. İndi sizdən soruşur ki, neçə dəfə azaldı? 100-dən 60-a düşüb neçədə faiz alıb? Bölüb tapa bilərsiniz. Tam bölmür kəsrlə qalсын, eyb etməz. İndi başqa cür sualı dəyişdirirəm. Ədəd 3 dəfə artdı. 3 dəfə artdı. Neçə faiz artdı? Bu dəfə faizini soruşur. Neçə faiz artdı? İndi ədədi yenə götürürəm 100. 3 dəfə artmaq 3-ə vurmaqdır. 3-ə vurdum, oldu 300. Demək, mənim 100 manatlıq əşyam hal-hazırda 300 manatdır. Yəni 100%lik əşyam hal-hazırda 300%dir. Onda neçə faiz artıbdı? 200 faiz artdı. Oldu? 200 faiz artdı. Ə e, bu günlük bu qədər. Bir də faiz dəyişməsini də ifadə eləyək. E, məsəl üçün necə ifadə eləyək? E, tutaq ki 150 manatlıq olan bir əşyamız 150 manat imiş. Hal-hazırda endirimdədir, 120 manata düşüb. 120 manata düşdü. İndi sual belədir ki, neçə faiz azaldı? Bu artıq ə, xüsusi bir qayda deyil. Yenə də bayaq elədiyimiz kimi tapa bilərik ki, 120 150-nin neçə faizidir. Sonra 100-dən çıxarıq onu görək nə qədər azaldı. Yaxud da belə eləyə bilərik. 150 ilkin qiymət olduğuna görə 150 100 faizdir. Neçə manat azalıbdı? 150-dən 120-yə düşübsə 30 manat azalıbdı. Azalmaya azalmanın faizi. Bəs salam, sizə azalmanın faizini soruşur. Çarpaz qura bilərsiz. X-in qarısındakı 150 məxrəcə 30 vurulsun, 100 isə sürətə. İxtisar gedir. 5 100-lə 5-ə bölünür, 20 faiz. Demək, 20 faiz endirimə düşübmüş. Ayda da birini də təkrər yazıram. Bu dəfə artmaya görə yazacağam. Deməli, məhsuldarlıq 25 sentdən qalxıb 30 senterə qaldı. Məhsuldarlıq neçə faiz qalxdı? Bunu tapmaq üçün 25-dən 30-a qalxıb. 25 deməli ilkin qiymət olub. Bu 100%-dir. Amma indi 30-a qalxdı. Nə qədər qalxdı? 5 sent iner qalxıb. Qalxmağa da qalxmağın faizi oldu. Bunlar sentlərdir. İndi x-ı tapaq. X-in qarısındakı 25 məxrəcə 5 vurulsun 100 də surətə. 25-lə 100-ü ixtisar eləyirəm 4. Yenə cavab 20 faiz artım oldu. Aydındır? Bəzi uşaqlar bunu tutub belə yazır. Deyir ki, mənim -mə, 30 25-in neçə faizidir? Onu tapır. Yazır 30/25 * 100. Bəli, düz eləyir ki, 30 25-in 120%-dir. Amma səndən soruşmaq üçün neçə faizdir? Səndən soruşur neçə faiz artıb. Belə yazan uşaq gərək sonda 120-dən də 100-ünü çıxsın. 20 faiz artıb. Bunu qeyd eləsin. Aydındır? Məncə amma bayaq yazdığım tənasıb daha asandır. Təcrər edirəm. Ədədin faizini tapmaq üçün ədədi faiz göstərənə vurduq, 100-ə böldük. Faizinə görə ədəd tapmaq üçün ədədi faiz göstərənə böldük. Ya da tənasibləri ayrı-ayrı özünüz qurursuz. İki ədədin faiz nisbətini tapanda nəyin içində axtarırıqsa, onu məxrəcə yazırıq. N bütövdüsə, tamdusa, nəyin içində, n-nin şəklisə, hansındadsa onun məxrəcə yazırıq. Yenə təkrarlayım, nəyin içində axtarırıqsa. Amma kəmiyyət dəyişmələrindən ilcin qiyməti 100%, artma ya da azalmaya da özünün faizi x% yazıb tənasıb kimi həll edə bilərsiniz. Faizi onluq kəsrə çevirmək üçün 100-ə böldük, onluq 10 kəsri faizə çevirmək üçün 100-ə vurduq. Bu qədər. Sağ olun.